Naxçıvan Dövlət Musiqili Dram Teatrında 1 iyun Uşaqları Beynəlxalq Müdafiə Günü münasibəti ilə tədbir keçirilib. Tədbir iştirakçıları əvvəlcə istedadlı uşaqların əl işlərindən və rəsm əsərlərindən ibarət sərgiyə baxıblar. Naxçıvan Muxtar Respublikası Ali Məclisi Aparatının Humanitar Siyasət Məsələləri və İctimai Təşkilatlarla İş Şöbəsinin müdiri Rəhman Məmmədov tədbirdə çıxış edərək deyib ki, uşaqların fiziki və mənəvi cəhətdən sağlam, vətənpərvər ruhda tərbiyəsi diqqətdə saxlanılır. Naxçıvan Muxtar Respublikası Ali Məclisi sədrinin qayğısı ilə uşaq bağçaları, ümumtəhsil məktəbləri, məktəbdən kənar təhsil müəssisələri, uşaq musiqi məktəbləri tikilərək və ya yenidən qurularaq uşaqların istifadəsinə verilib. Ümumtəhsil məktəblərində maddi-texniki baza gücləndirilib, elektron təhsilin tətbiqi genişlənib, zəngin kitabxana fondları yaradılıb. Bütün bunlarsa tədrisin keyfiyyətini artırıb, uşaqların bilikli, yüksək dünya görüşə malik vətəndaş kimi formalaşmasına geniş imkanlar yaradıb. Qeyd olunub ki, xüsusi yaradıcılıq potensialı və qabiliyyəti ilə seçilən uşaqlar da diqqətdə saxlanılıb, istedadlı uşaqların adı gənc istedadların qızıl kitabına yazılaraq onlara xüsusi təqaüdlər verilir. Uşaqların istifadəsinə filarmoniya və teatrlar, kitabxana və yaradıcılıq mərkəzləri, idman və şahmat məktəbləri verilib. Muxtar Respublikada sağlamlıq imkanları məhdud uşaqların da hərtərəfli qayğı ilə əhatə olunduğunu, onların təhsilə cəlbi, cəmiyyətə inteqrasiyası və reabilitasiyasının diqqət mərkəzində saxlanıldığını bildirən Rəhman Məmmədov uşaqları təbrik edib onlara təhsillərində uğurlar arzulayıb. Naxçıvan Muxtar Respublikası Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin sədri Ramilə Seydova bildirib ki, bu gün Muxtar Respublikamızda dövlət uşaq siyasəti uğurla həyata keçirilir. Muxtar Respublikada 215 ümumtəhsil məktəbi, 26 uşaq musiqi məktəbi, 21 məktəbə qədər 36 məktəbdən kənar təhsil müəssisəsi fəaliyyət göstərir ki, onların da əksəriyyəti müasir şəraiti olan binalarla təmin edilib. Ümumtəhsil məktəblərində 600-dən çox elektron lövhə quraşdırılıb. 87% internetə qoşulmaqla hər 11 şagird bir kompüterlə təmin olunub. Bu gün uşaqların peşə təhsilinə cəlbi də qarşıda duran əsas vəzifələrdəndir. 2017-2018-ci tədris ilində 3500-dən çox uşaq maraqlarına uyğun peşə və ixtisaslara yönləndirilib. Sonra tədbirdə Naxçıvan Muxtar Respublikası Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsi tərəfindən təhsil, idman, incəsənət nominasiyaları üzrə ilin ən yaxşı 25 istedadlı uşağına hədiyyələr və fəxri fərmanlar təqdim olunub. Tədbirin bədii hissəsində Muxtar Respublikada fəaliyyət göstərən məktəbə qədər və məktəbdən kənar tərbiyə müəssisələrinin, musiqi məktəblərinin, folklor qrupları kollektivlərinin, o cümlədən Heydər Əliyev Uşaq Gənclər Yaradıcılıq Mərkəzinin Əlvan Çiçəklər və Naxçıvan Dövlət Uşaq Filarmoniyasının mahnı və rəqs ansambullarının çıxışları olub. Bugün Muxtar Respublikada bizə göstərilən qayğının bəhrəsidir ki, mən də bugün keçirilən tədbirdə təhsil sahəsində etdiyim uğurlar nəticəsində öz bəhrəmi almışam. Bunun üçün dövlətimizə minnətdaram və öz təşəkkürlərimi bildirirəm. Bu tədbirdə iştirak etdiyimə görə çox sevincliyəm. Bu tədbir Muxtar Respublikamızda uşaqlara qayğının göstəricisidir. Mən çox sevincliyəm ki, musiqi sahəsində uğurlar qazanmışam və çalışacağam ki, Azərbaycan musiqisini dünyada tanıdım və daha böyük uğurlar qazanım. Hafizə Əliyeva, Rəmzi İbrahimov, Şahin Əliyev, Xəbərlər.